Azərbaycan-Ermənistan sərhədinə yola düşmək qəfil alındı. Özü də ona görə yox ki, Ermənlilər təxribat törətmişdilər. Mənim iki dövlət arasındakı sərhədə getməyimin səbəbi daha çox Erməni təxribatı ətrafında sosial şəbəkələrdə antimirli ideologiya aşılayan, cəmiyyəti çaşdıran kəsimin diversiya hərəkatları idi. Yalan, yanlış, şayə, şirtmə, dövlətə ziyan gətirən məlumatların tirajlanması, sosial məsuliyyətsizlik Müharibədən çıxmış bir xalqın həssas yerlərini nəzərə almadan düşmənə lehinə xəbər paylaşmaları idi. Son günlər sosial şəbəkələrdə Ermənistan-Azərbaycan sərhədində baş verən bir sıra hadisələr müxtəlif təhrikedici, yönləndirici qüvvələr tərəfindən tamamilə təhrif olunmuş şəkildə təqdim olunub. Belə informasiyaların Azərbaycan cəmiyyətinə verə biləcəyi yanlış məlumatları sıradan çıxarmaq zərurəsləşməmk məqsədilə Real təhsil informasiya mərkəzi bu gün Ermənistan-Azərbaycan Dövlət Sərhətindədir. Əlbəttə, sosial şəbəkələr bir platforma kimi çayxanavari, qeyri-ciddi səciyə daşıyır. Bu düşərgənin flaqmanları bir çox hallarda ya avara ya əyyaş olur, ya kompleksli na tamam, ya da görünməzlik xüsünəlinə sahib çıxmış təhlükəli şarlatan. Amma hər bir halda platforma platformadır. Burada da dövlət üçün faydalı nəsə etmək mümkündür və bunu edənlər də az deyil amma ən faydalı məşğuliyyət elə buranın təpəgözlərinin təftişçiliyi ifşası olardı. Sosial şəbəkələrdə anti-Azərbaycan qüvvələr xalqın ən qiymətli irsini, ərazi bütövlüyümüzün bərpasını, zəfər günümüzü şüpə altına almağa cəhd eləyir. Belələri müqəddəs müharibədə yaxınlarını, doğmalarını, əzizlərini itirmiş ailələrin hissləri ilə oynayırlar. Qa şəhid məzarından susuzdururlar. Bu su sızması da öz növbəsində bir neçə mübarək şəhidimizin məzarı yeni məkana köçürüləndən sonra qəribə bir şəkildə qayıbanədən dayanır. Səbəbini araşdırmaq, suyun mənbəyini tapmaq artıq vacib olmur. Ya işğaldan azad olunmuş ərazilərə nəhəng qayğış platforması üçün ümumxalq dəstəyinin tələb olunduğu gerçək, səmimi vətəndaş fədakarlığı tələb olunan bir zamanda məs sosial şəbəkə avanturistlərinin bəsit başına pulumu verin Pulunuzu tələb edən tipli tək hüceyrəli çağırışlar gəlir. Bu və ya başqa yollarla məs sosial şəbəkələrdə dövlət təhdid, şantaj edilir. Populist təşəbbüslərlə cəmiyyətin zərif hiss və hissələrində özlərinə tərəfdar axtaranlar, bunu qismən tapanlar sosial həssas qrupların ehtiyacları üzərində minhoqqadan çıxırlar. Xüsusilə müharibənin nəticələrini yanlış təsvir və təfsir etməklə ucuz tanınanlıq qazanır, sonra da bu faktı hakimiyyətə təziq alətinə çevirirlər. Mən müharibə avtoşoklarının təbii olduğu dövrdə yaşadığımızın fərqindiyəm. Dava sonrası epizodlar müxtəlif səciyyəli olur. Barışmazlıq, psixik gərginliyin yaratdığı qayğılar, açıq döyüşün dəhşətini asanlıqla unuda bilməyən qazilərin cəmiyyətə gətirmək istədiyi, ədalət fonunun qarşılaşdığı əngəllərin ağrısı. Döyüşçü sindromu tarixdəmişə belə olub. Vyetnamda da Irakda da, Rusiyada da, Azərbaycan döyüşçüsü də istisna deyil. Üstelik də söhbət qalıb döyüşçüdən, işğalə son qoymuş ali başkomandanın döyüşçüsündən gedir. Ona görə də baş verən bəzi neqativ proseslərin soyuqqanlı araışı, anlayışı məqbul sayılmalıdır. Döyüşçü, hərbçi, qazi problemləri ajitatsız, ifrat hallandırmasız müzakirə edilməlidir. Amma qazi problemi Gas problemi də deyil. Eyni zamanda xidmət yerini, öz xidmətinin videosunu bu gün də çəkib kiməsə göndərmək, yaymaq, növbə çəkilən ərazidən birbaşa yayım açmaq da ən ağır nəticələrə səbəb olan fəsad mənbəyi kimi qadağan edilməlidir. Baxmırıq ki, münaqişənin çıxış sülhün yiyiş qapsın deyək. Düşmən dinləyir, düşmən baxır. Baxın, bura bizim müşahidə məntiqimizdir. Şübhəsiz ki, Ermənistan tərəfində də düşmən bizi müşahidə edir. Ola bilsin bizimkindən daha keyfiyyətsiz daha köhnə cihazlarla, avadanlıqlarla. Amma biz elə hesab etməliyik ki, onlarda olan texnika da bizimki kimidir. Sosial şəbəkələrdə saatın, günün, gecənin ulduzu olmaq istəyən sadəlöv istifadəçilər öz əlləri ilə yerlərimizi düşmənə nişan verdiyinin fərqində olmalıdır. Baxın, bayaqdan kadrlar göstəririk, amma bir kadrda belə düşmənə vacib olan informasiyanın bir qırığı yoxdur. Baxdığımız kadrlar düşmənə heçnə vermir. Bilirəm Populizm aşiq məşhuqları üçün bunu anlamaq və etmək çox çətindir. Amma lazımdır. Və elə bu səbəbdən də hər bir mənfi olayı o saat sosial şəbəkələrdə, xüsusilə internet divarlarda birbaşa müzakirə çıxaranlar bunun ilk növbədə Ermənistan'a fayda verdiyini anlamalıdır. Xüsusilə dərin hakimiyyət böhranı, əsl dövlət böhranı yaşayan düşmən tərəfi mövzunu öz xeyirlərinə dəyişməyə əsəddü ehtiyac duyduğu indiki vaxtda. Onlar problemləri Bizim ərazimizə keçirmək istəyirlər. Baxın, Ermənistanda nə baş verir? Bu respublika oyuncaq da deyil. Artıq sınıq oyuncaqdır. Sındırılmış oyuncaqdır. Belə olan halda düşmən dövlətdən diqqəti yayındırmaq bizim bəzi dırnaq arası internetivlərimizin, psevdo ağlılı ekspertlərimizin, düşük və düşkün bloqerlərimizin Avroviziyada özümüzə məğlubiyyət arzuloya biləcək qədər əblə internet sərsərələrinin nəyə lazım ola bilər? Silahlı qüvvələrimizdə nadir hallarda baş verən hər hansı mənfi olayı, illətdə bu günlərdə dərhal anti-vətən çağırışına, anti-millət qüvvələrinin baş xəbərinə çevirən şəbəkə məhllurlarını ən az anlamıram. Azərbaycan-Ermənistan sərhədində qeydə alınan məqsəd yönlü təxribatların elə məqsəd yönlü də afişalandırılması bu qəbildəndir. Sosial şəbəkələrin, xüsusilə Facebookun imkanlarından bəhrələnərək dözülməz şaiət xacı yaradanlarla Açıq görüşdən döyüşdən çəkinməmək hər birimizin borcudur. Məsələn biz, Realın əməkdaşları, ən saylı sərhəd döyüş məntəqəsində buna görə gəldik. Son günlər sosial şəbəkələrdə Ermənistan-Azərbaycan sərhədində baş verən bir sıra hadisələr müxtəlif təhrikedici, yönləndirici qüvvələr tərəfindən tamamilə təhrif olunmuş şəkildə təqdim olunur. Növbə çəkən sərhədçimizin arxa cəfədə dedikodubazların, kölgə qılınc oynadanların nə dediyi, nə yazdığı barədə düşünməyə vaxtı yoxdur. O sadəcə keşiy çəkir. Eyni zamanda həmin o dedikodu bazların, kölgə qılınc oynadanların da keşiyini. Xidmət necə keçir? Fədbət yüksək əhval-ruhiyyə ilə özünüzü necə hiss edirsiniz? Bu ən yüksək əhval-ruhiyyədir, elə postda. İşğaldan azad olmuş Dövlət sərhədlərinin Ermənistan Respublikası ilə sərhəddə, dövlət sərhədlərinin mühafizə və müdafiə edilməsi bizim üçün qürurverici və şərəfli birisidir. Hər hansı bir qorxu falan yoxdur ki. Xeyr. Bize ürəy direy verən sərətçimiz düşmənlə göz-gözə silah-silaha dayanıb. Onun tətikdəki əli vahid dəmir yumruğun tərkib hissəsidir. Bütün suallara cavabı qısa, qəti və soyuqqanlıdır. Bütün xalqımız və vətəndaşlarımız özlərini rahat hesab edə bilərlər. Çünki biz sərətçilər dövlət xəyətində hər zaman sənğərdə düşmənlə üzbəüz Azərbaycan Respublikasını mühafizə və müdafiə etməyə hazırıq. Silahlı qüvvələrimizin sıralarında olanların sayı yüz deyil, min deyil, 100 minlərdir. Təbii ki, onların da içində zəyifi, nisbətən az peşekarı. Hətta qeyri-döyüş şəraitində ehtiyatsızlıqdan vəfat edəni də ola bilər. Amma ordunun döyüş xidməti kontingentinin fəaliyyətinin ayrı-ayrı epizodunu nəfərini sosial şəbəkələrdə ağız gimnastları səviyyəsində qəvəzələrlə açıq müzakiriyə çıxarmaq yol verilməzdir. Elə mürəbbəh məsələlər var ki, onlardan yalnız peşekarlar, yalnız məhdud radiusda danışmalıdır. Sosial şəbəkə şebədə azərkeşlərinin aycamad sizi alladılar hikəsi yəqin ki qanunun ciddi araşdırma qayğısı olmalıdır. Heç bir sahədə uğur qazanmayan yalnız cəmiyyətin imkanları ilə orta fallığı yapan kəsimin təkcə bugünkü ara qarışdırıcılığı deyil, həm də aktiv müharibə hərəkətləri dövründəki fəaliyyəti araşdırılmalıdır. Vətənin davasının ümummilli sosial çağırış olduğu bir vaxtda passivizm mövqey sərgiləmiş, ordunu gözdən salma kampaniyası aparmış məlum zümrənin bugünkü davranışına da həmin platformanın məntiqi davamı tək yanaşılmalıdır. Son günlərdə sosial şəbəkələrdə belə bir əhval-ruhiyyə altdan-altdan təlqin olunur ki, Azərbaycan ordusu, Azərbaycan silahlı qüvələri, Azərbaycan sərətçiləri müxtəlif problemlərlə üzüsdür. Və biz sizinlə burada olduğumuz müddətdə Əslində vəziyyətin reallığının necə olduğunu birlikdə müşahidə edəcəyik. Bax budur real vəziyyət. Etibarlı xidmət üçün keyfiyyətli istinad müstəbsi. Ermənistan-Azərbaycan sərhədini qoruyan döyüşçülərimizin xidmət çəkdiği ərazinin cari vəziyyətini təqdim edirik. Sərhədçilərimizin istirahəti üçün normal şərait var. İndi isə mən sizə zabit gizir heyətinin yataxanasını göstərmək istəyirəm. Bax burada da ən saylı sərhəd məntəqəsinin zabit gizir heyəti dincəlir. Təbii ki, xidmətdən sonra vaxtını burada keçirir. Baxmırıq ki, bura sərəkçilərin sadəcə döyüş məntəqəsidir. Gözətçi məntəqəsidir. Dəniz səviyyəsindən 1500, 1700 metr yüksəklikdə. Qəfil hücumdan, həmlədən qorumaqdan ötürü hazırlanmış bu qazmaya baxın. Sərəcxin özün də qoruma məsələləri yüksək səviyyədə həll edilib. Sosial şəbəkələrdə şəxsi vəxsi quran qruh elementlərinin nəzərinə. Hərbi sir ola biləcək detallara göstərmirik, amma təsadüfən baş verə biləcək həmlə qarşısında sığınacaqlardan tutmuş təcili cavab tədbirləri üçün gərəkən silah, sursa təminatına dək hər şey var. Burada gündəlik tələbat, qida ehtiyacı zərurətləri də xırdalığına dək nəzərə alınıb. Hər şey sərətçinin arzusu, istəyə qədərdir. Bu da təminat bölməsi. Bizim dildə desək, anbar. Maşallah, bərəkətinə şükür. Fasiləsiz işıq üçün günəş paneli ilə yanaşı generator da var. 4-cü sənaye transformasiyasının standartları bu uca dağlara da gəlib çıxıb. Bura isə sərətçinin dəniz səviyyəsindən 1500, 1700 metr yüksəklikdə belə özünə vacib bildiyi hazırlıq meydançasıdır. Sağlam bədəndə sağlam ruh olur həm də yüksək döyüş ruhu. Biz Azərbaycan-Ermənistan dövlət sərhədindən qayıdırıq. Arxada döyüşçülərimizin, sərəhcilərimizin dayandığı ucalıq qalır. O ucalıqda Azərbaycan əskərinin səmadaşı Azərbaycan bayrağıdır. Ərazi bütövlüyünü təmin etmiş Azərbaycanın gününü, respublika gününü salamlayan Azərbaycan bayrağı. Bu kadrlara baxın. Siz burada neçə bayraq görürsüz? Şəxsən mən ikisini görürəm. Biri bayrağımızdır, Biri də onun əskər şəkli